Əl-mulku mulkən vəl-arşu arşən. Mülk iki cürdür. Taxt da iki nəfərindir. Biri sultanın taxtıdır, biri də elmi irfanın taxtıdır. Subhanallah, qədim insanlar, elm irfan əhli ispat eləmişlər ki, həqiqi mülk nədir? Elm irfanın mülküdür. Həmin elm ki, köləni, qara zənci, Həbəşi köləsini taxtın üzərinə qaldırar. Sultanı da onun önündə şagird kimi oturdurar. Allahu Ekber və lillahil hamd. Həmin hekayələrdən də biri, bir dəfə Abdullah ibn Mübarək bir bəldəyə Harun Raşidlə eyni vaxtda təsadüf edir, daxil olmağa. Bir qapıdan Abdullah ibn Mübarək gəlir şəhərə. O birisi qapıdan Harun Raşid. Nə biləsən kimdir Harun Raşid? Rahimehullah Teala. Harun Raşidin tarixi özü bir tarixdir. Yəni xəlifə olub, İslamın ən izzətli, ən cəhcəlallı dönəmlərindən biri olub. Çox güclü olub. Bu insan Avropaya meydan oxuyub. Avropaya zakon, qayda qoyub ki, eləmə, icazə vermirəm. Elə bir izzətli vaxtlar olub. Onun mülkü subhanallah bir tərəfi Marrakeş, Mağrib, Əl-Cəzair, Afrikada, Sudan, Həbəşistan, təsəvvür eləyin, o tərəflərdədir. Bir tərəfi Çinin sərhədində, Tacikistan, Qırğızistan, Qazaxıstan, Özbekistan, Azərbaycan. Azərbaycan kəlməsinə gələndə Azərbaycan, Əzribicən. İkisi də sabitdir lüğəvi olaraq. Əl-Əzəri, Əl-Əzribi, Əl-Əzribicəni. Bu da bir lüğəvi faydadır. Onun mülkü, Harun Rəşidin mülkü şimalı gör haralardadır. Subhanallah, Səmərqand, Qazaxıstan, Tacikistan, dünyanı fəth edib. Qərb tərəfdən Konstantiniya, indiki İstanbul, İspaniya, Endolus. Onun xilafətidir. Böyük bir xilafətdir. Padşah kimdir? Harun Rəşid. Nətər bir padşahdır, təsəvvür eləyin. Və İslamın ən izzətli, ən güclü, ən var dövlətli zamanlarından biri idi. Özü də salih idi. Özü də salih idi. Və alimlərə çox böyük dəyər verərdi. Təsəvvür eləyin, bunun qismətindən bir bəldəyə təşrif eləyir padşah. Padşah da elə gələndə sağında əskərlər, solunda əskərlər, ordusu, əyyanları, xəlifə də axı. Elə belə adam deyil yəni. Desə bu bəldən bir tərəfindən girir. Qisməti təqdir ilahidən təsadüfə edir şəhərin o bir tərəfindən kim girməli idi? Abdullah ibn Mübarək. Girir gör şəhər bomboşdur. Soruşur ki, cəmaat hardadır? Deyirlər ki, ya əmir-i müminin Abdullah ibn Mübarək'i qarşılamağa getdilər. Şəhər boşalır. Cəmaat şəhərin ikinci qapısındadır. Orada da onun mama qohumlarından biri vardı. Mama qohumu nə deməkdir? Siz bilirsiniz ki, xəlifələrin çoxlu həyat yoldaşları olurdu. Bu etibarla analar müxtəlif, atalar bir olanda bunlar doğma qardaşlar. Atada, ata padşah, anaları müxtəlif. Orada bir qardaşı var idi, başqa anasından qardaşı var idi. O da söz atdı ona. Deyir, ya əmir müminin, həqiqi taxt onun taxtı, həqiqi mülk onun mülküdür. Mülk belə olar. Yəni qalmışsan əskərlərlə, ordu ilə, qohum əqraba ilə, əyyanlarla, amma bütün şəhər onu qarşılamağa gedir. Allahu Akbar. Onların heybəti var idi. Onların vüqarı var idi. Onların izzəti var idi. Çünki qəlblərində onların Allah el-Maqsudul A'la Subhanahu Teala el-Müntəhə. Murad onlarda Allah'tır. Allah'ın rizası. Onlar Allah Subhanahu Teala'nı yəni hər kəsdən və hər şeydən öndə, yəni ən üstün tutardılar. Əsas onun rizası. Ona görə Allah Subhanahu Teala yəni onların sevgisini xalqın qəlbinə salmışdır. Öləndə bu böyük imam, dünyanın imamı, o imam ki onun dərsinə 10 minlərlə insan gəlməyə arzulayardı. Öləndə tək ölür, xəbəri olur, tək ölür. Və öləndə yanında bir köləsi olur yalnız. Bir köləsi olur. Köləsi başlayır hönkür-hönkür ağlamağa. İmamı da möhkəm ağrılar, sancılar tutur. Soruşur ki, mələk, niyə ağlayırsan? Deyir, ya imam, vaxt vardı, bütün dünya sənin ayağının altında və sənin 10 minlərlə şagirdlərin var idi. Sən hara getsəydin, insanlar sənin ətrafında. Bu günləri sənin yanında məndən başqa aciz, faqir bir quldan başqa heç kim yoxdur və sən mənim yanımda tək, tənha, qürbətdə ölürsən. Bu da Allah Teala'nın hikmətlərindən də qardaşlar. Çünki o şöhrətdən qaçırdı, Allah da onu şöhrətdən qoruyurdu. Gör nə deyir ona? Deyir ki, elə ki nəzğ başladı, ruhun çıxması başladı, mənə la ilahe illallah təlkin elə. Hele ki gördüm bir dəfə dedim, bir daha məni yorma. Madem ki susaramsa ondan sonra, heç nə danışmaramsa biriyle kifayətdən. Yəni hətta burada ona fiqh öyrədir, fiqh elm öyrədir. Yəni gördün ki, mən can verəm də xırxır gedir. Dedin la ilahe illallah, dedim la ilahe illallah. Təkrarlanma, stop. Mən o hayda deyiləm ha. Birdən nəsə başqa söz gətirsəm arasına təzədən deyərsən. Amma heç nə deməsəm, la ilahe illallah axırıncı kəlmə olsa, qoy xırxır nə qədər olur olsun. Mani olma, rahat. Hətta burada o nə edir? Ölüm anında belə ona elm və fiqh öyrədir. Deyir və kölə danışır ki, o nəzğ başladı. Halı pisləşdi, ağrılarım möhkəmləşdi və dedim ki, utanıram bizdə heybət ilə. Mən kimə la ilahe illallah dindirəm. Dedim, ya imam, qul la ilahe illallah, qalə əşhədu ən la ilahe illallah və çox qısa müddətdən sonra ruhunu tapşırdı. Elhamdülillah aləmin. Deyir ki, qul subhanallah hadisənin dəhşətindən sanki havalandı, başladı qışqırmağa. Yəni bu nə deməkdir? Dünyanın imamı, zamanın imamı mənim hicrimdə, başı da mənim budumun üzərində. Tək tənha bu daxmanın içərisində dünyanın isə heç nədən xəbəri yoxdur. Qul sanki havalandı, başladı qışqırmağa və imamın başına qoydu yerə, çıxdı və həmin bəldədə ki bu hadisə baş vermişdi, ora qonaq gəlmişdi, o gəzirdi, bütün dünyanı gəzirdi, öz malı ilə bütün dünyanı gəzirdi, elmi öyrədib öyrədirdi, hədis rivayət edirdi. Deyir, qışqırmağa başladı, Mət ibn Mübarək. Deyir, onun səsini kənd əhli eşitdi. Səsi kənd, həmin bəldənin əmrinin qulağına çatdı. Gəldilər, gördülər ki, doğrudan da İbn Mübarək imiş, dünyasını dəyişən. Subhanallah, insanlar qalxdı, onun cənazəsini hazırladılar, yudular, kəfənlədilər, cənazə qılındı və xəbər getdi Harun Rəşidə çatdı. Harun Rəşid xəbəri təlqin eləyəndə çox gec idi, artıq imam dəfn olmuşdu. Amma baxın onun hörmətinə, Harun Rəşid bütün işlərini buraxır, xilafət sarayından həmin bəldəyə səfər eləyir öz ordusuyla. Baxmayaq ki, yəqin bilirdi ki, çoxdan dəfn baş verib. Çünki o müddətdə ora çatmaq mümkün deyil. Günlərlə yol gələcək. Amma hörmətə bax, izzətə bax. Baxın sultanlar necə izzət edirdilər, yəni hörmət edirdi alimlərə. Harun Rəşid gəlir, qəbrini soruşur, deyirlər ki, qəbri budur. Və nə edir? Ordu ilə bərabər bir dənə də cənazə oxulur. Allahu akbar və lillahil hamd. Allah subhanahu teala eşitdiyi faydalar desin.